Dəyərli müştərilərimiz, hər birinizi salamlayıram. Bugün sizə Həzi Aslanov metrosunun yanında qanuni 2 otaqlı, geniş, ümumi sahəsi 88 kvadrat olan bir mənzilin təqdimatına gəlmişəm. 17 mərtəbəli yeni tikili binanın 11-ci mərtəbəsində yerləşir. Daxil oldum mənzilimizin qonaq otağına. Təmirində bahalı və keyfiyyətli materiallardan istifadə olunmuşdur. Gördüyünüz bütün əşyalar yenidir və qiymətə daxildir. Sənədi kupçadır, qeydiyyatda heç kim yoxdur. Açarlar məndədir, günün istənilən vaxtı mənzilə baxa bilərsiniz. Burası geniş, işıqlı olan mətbəxdir. Mətbəx mebeli tavana kimi quraşdırılıb, elektronikaların yeri saxlanılmışdır.